Salam əziz kanalımızın izleyiciləri. Bu videoda Şahmat üzrə 16 yaşadək yeniyetmələr arasında keçirilmiş Qusar rayon birinciliyinin nəticələri ilə tanış edəcəyəm sizi. İlk olaraq 8 yaşadək oğlanların qrupuna baxaq. Burda bu qrupda 18 şahmatçı, 18 oğlan şahmatçı iştirak edib və 7 turdan ibarət olub yarışma. Gördüyünüz kimi birinci yerdə 7 yeddi oyunun 7isini də udmuş ə, Mahmudov Vidadi yerləşib və burada birinci yerin sahibi olub. Sonra ikinci yerdə bizdə Reçəbov Vadim adlı şahmatçı 6 xal toplayaraq ikinci yerin sahibi olub və üçüncü yerə isə Xanov Nihat adlı bir şahmatçı 5 xal toplayaraq üçüncü yer tutub və ondan sonra gəlir şahmatçılar xalları üzrə ə yerləşiblər və ə, Qədimov Resul, Abdullayev Altay, Zeynalov Muhamməd, Həmzəyev Renat, Devrişov Eldar, Əliyev Əmin, Hüseynov Ayxan, Şahmirzəyev Yusif, Murad, Beyov Əlixan, Mejidli Saleh, Sərdarlı Said, Rızayev Emil, Nuraliyev Səlim, Ağayev Cənnəhəmd və Tağıyev İsmail bax belə bir Ə, ə yarışma belə bir ə, cədvəl və bu ə, 8 yaşlıdakı şahmatçılar arasında ə, onların yerlərinin necə bölüşdüyünə şahid olduq və burada ə, əlavə olaraq görürsüz ki, burada eyni xal toplamış şahmatçılar var. 4-cü yerdən aşağı bax 3 şahmatçı 4 xal toplayıb, onları bu sıralamada koeffisiyentlər ayırır. Burda gördüyünüz kimi koeffisientlər var. Hər şahmatçının <coughs> özünə xas koeffisiyenti var. 2000 koeffisiyenti çoxdur, xallar üzrə. Onun ə, ə, bu siyahıda yerləşməsi də hardasa yaxşı nəticə ilə ə, yuxarı hissəsində olur. Aşağılarda isə kiminki az koeffisiyenti və az xalı var, onlar setkanın bu cədvəlin aşağısında olur. Və burada da progress, progress, yəni ki etdi şat necə ə, iştirak ediblər o, o hamsa qeyd olunur və bütün nəticələrə baxaraq burada ə, yerlər müəyyən olunur. İndi biz ə, başqa bir cədvələ baxaq. Burada bizdə ə, 12 yaşlı şahmatçılar arasında bir cədvəl var. Ə, burada bu yarışmada 36 şahmatçı iştirak edib. Onların ə, İlk 3ü 7 oyundan 6 yarım ə, xal toplamış Elistanov İlham. Buyurun. Bax burda. Və ə, ikinci yerin sahibi Ağamədow Kərin eyniliklə 6 yarı xal toplayıb, amma baxsaq koeffisientlərə, bax bu sahəyə baxsaq, ə, burada görürük ki, koeffisient azdır. Koeffisient 30 30.5, tamam yəni burada koeffisiyent aşağıdır. Elistanov İlhamın koeffisiyenti çoxdur çünki qaralarla hələ həmin şahmatçı ilə keçək edib və Elistanov İlham qaralarla oynayıb o şahmatçı ilə keçək edib ə, deyənə koeffisiyenti də çoxdur və yuxarı pilləyə qalxıb. 1-ci yeri tutub. Sonra 3-cü yeri də Muradəliyev Əli Murad. Bax belə. Ə, bir şahmatçı 3-cü yeri tutub 5 tamamında 5 xal ilə. İndi ə, aşağıda yenə şahmatçılar var. Onların adlarını da çəkək. 4-cü yerdə 5 xal ilə Abdullayev Cəlal, Zeynalov Zeynal, Süleymanov Elton, Qanberov İskəndər, Bağışov Raul, Bayramlı Aqil, Murtuzaev Müslim, Abbasov Orxan Şeyx Məmmədov İftixar, Adilli İmaməddin, Rəcəbov Rəsul, Babayev Məqsud, Məcidov Əmin, Abdullayev Abdullu, Uluxanov Timur, Musayev İbrahim, Şahmirzayev Yusif, Əmirxanov Eldar, Xan Muradov Rəil, Həcəliyev Revan, Zeynalov Xidir, Məksudov Said, Sultanov Əmin, Laçunov Nihat, Qorxmazov Eldar, İdayetov Nihat Aslanov Elnur, Nebiyev Ruslan, Əzizov Aqil, Manquliyev Mübariz, Babayev Kanan, Oliverdiyev Edgar, Abdullayev Əmin. Bu şahmatçılar da belə sıralanıb və ə, hərəsi öz öz halına görə ə, yer tutub və siyahıda məskunlaşır. Bə indi bizdə bu a Bu hissəyə baxsaq görürük ki, yenə də 4 xallı olan nə qədər şahmatçı var, ya da 3 xallı yarı olan nə qədər şahmatçılarımız var, onları yenə də koeffisiyentlər ayırır. Görürsüz ki, kimin koeffisiyenti çoxdur, o yuxarı hissəsindədir və ona daha çox perspektiv ayrılır, yəni. İndi baxaq 16 yaşadək şahmatçılar arasında, böyük şahmatçılar arasında nəticələrə. Bu qrupda isə birinci yeri Cəbrayilov Amid Amid, Cəbrayilov Amid 3 xal toplayaraq birinci yerin sahibi olub. Sonra ikinci yerdə bizdə burada Xəlilov Əmir, Xəlilov Əmir və 2 xal toplayıb. 3-cü yerdə Osmanov Marat, Osmanov Marat. Bax belə 1 xal toplayıb bu şahmatçılar arasında 3 oyun keçirilib, 4 e, güclü şahmatçı idi, 3 oyun keçilib və öz öz xalları xallarına e, baxaraq e, yerlər təyin olunub və koeffisientlər də göz qabağınızda. Sonra burada təbii ki, koeffisient el etmir çox, çünki xal hələdir, çünki xalları ayırdığı hər şahmatçına özü özünə xas 3 xal, 2 xal, 1 xal, 0. Amma koeffisient o vaxt işləyir ki, xallar eyni olduqda büdcə düşür. Sonra indi qızların qruplarına baxsaq, ə, balaca qızlardan ə, qızlar ümumiyyətlə bir qrupda oynayıb. Və indi ə, özüm isə təyin edəcəm, göstərəcəm. Baxın, böyük qızlar arasında belə baxanda 12 yaşədək qızlar arasında oradan Əlixanova Alina 7 xal toplayıb. 7-də oyunun 7-sini də udub çox gözəl bir nəticə. 2 şahmatçı belə nəticəyə nail oldu. Vidadi Mahmudov, Vidadi 8 yaşadək oğlanlar arasında və Ələxanova Alina çox gözəl nəticədir. Oyunların 7 oyunun 7-sini də udub. Sonra Saidumova Leyla 2-ci yerdə yerləşib. Onun onun 5 xalı var. 7 oyundan 5 xalı toplayıb. Və Əliyeva Aygün, onun da 5 xalı olsa da, amma koeffisiyenti gördüyünüz kimi yenə də aşağıdır. Və o həl edicidir. Bax, bu həl edici məqamdır. Koeffisientlərə baxsaq 29.5, 28.5 və bu çox hələ də ciddi bir məqamdır. Və Şix Məmmədova Nuray adlı bir şahmatçı var, onun da 5 xalı var, amma onun da koeffisiyenti 25.5. Tam aşağıda 29.5, 28.5, 25.5. Və ə, indi biz o biri şahmatçıların da yerdə qalan şahmatçıların da adlarını çəkək. Şix Məmmədova Nuray 5 xal, Qaraxanova Bahar, Azayeva Arzu, Aslanova Səbinə, Məcidova Gülistan. Erzimanova İyera, Musayeva Aytaç, Gazi ve Ayşe, Sefer Ayan. Bak ili, bu Sefer Ayan 8 yaşadık şah arasında birinci yerin sahibidir. Bu kız. 2.5 Bak bu. Balaca kızlar arasında birinci yer tutup Ayan. Bu kız. Ha, sonra ikinci yeri. 8 yaşlıdakı şahmatçılar arasında Seyidova Dinara tutub və 3-cü yeri isə Erzimanova Aliya. Çünki bu qızların 8 yaşı var, amma ə, indi göstərəcəm sizə ki, o biri bu, o biri uşaqların yaşları çoxdur. Dav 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 Davadov Nasiet var, sonra Gazieva Ayşe var, sonra Musayeva Aytac, Erzimanova Iera Mejidova Gülistan, Aslanova Sabina, Azayeva Arzu, Qaraxanova Bahar, Şıxməmmədova Nuray, bunların hamısının yaxşıları çoxdur və Bedelova Aysu Şeydavə Dinara 8 yaşədəkdir, amma e, xallı az olub və Israfilova Sofiya 8 yaşədəkdir, xalları az olub. Yəni bu 3 xəttlə göstərilmiş, qırmızı e, nişanlarla göstərilmiş şahmatçılar 8 yaşədək şahmatçılardır və onlar da Qisəferova Ayın 1-ci yer, Şeydova Dinara 2-ci yer və Ərizmanova Iera 3-cü yer tutublar. İndi biz ə, Baxaq, böyük qızların, 16 yaşlı qızların nəticələrinə. Orada da bu qrupda da 4 güclü qız şahmatçı iştirak edirdi və onların arasında 3 oyun keçirilib. 1-ci yeri Mejidova Aysel 3 xallan, 2-ci yeri Mejidova Anna 2 xallan, 3-cü yeri isə Ağamədova Günay 1 xallan. Bax belə nəticələr ə istədim göstərim siz də tanış olasınız. Çünki yarışdan sonra hər bir validen istir özuşağının nəticəsini görsün, necə iştirak edib, hansı nə, nə qədər xal toplayıb. Ona görə video çox uzun olmasını deyənə sağollaşım. Siz də siz də tanış olun. Pauzaya qoyub baxa bilərsiniz müəyyən məqamlara. Sağ olun, görüşənədək.